Mübariz, sabahınız hayırlı olsun. Her vaxtınız hayırlı olsun. İslam, Baku TV izleyicilerini Ukrayna'dan, paytaxt Kiev'den salamlayıram. Ötən gün, ötən iki gün, iki sutka ardıcıl olarak Ukrayna'da bütün cephe boyu çok gergin geçib. Xüsusilə Ukrayna'nın Nikolayev, Dnepropetrovsk, Poltava vilayetleri daimadan silsilə raket atışına məruz qalıb. Dnepropetrovsk, Dnepr şəhərində, o cümlədən Nikolayevdə bir sıra yaşayış obyektleri, o cümlədən Nikolayevdə iki universitet və iki orta məktəb tamamilə dağıdılıb. Rusiya silahlı qüvvələrinin atdığı raket atışları nəticəsində. Ümumilikdə döyüş gərginlik davam edir. Kiyevdə hazırda, ümumiyyətlə son bir neçə gündür, hələ ki sakitçilikdir, sabitlikdir, heç həyəcan siqnalı da müşahidə olunmur. Sadəcə olaraq Kiyevə qonşu, Jitomir, Volny, Vinnitsa vilayətlərini, o cümlədən Çernigov vilayətlərini, hansı ki bunlar Belarusiya ilə sərhəd vilayətlərdir, orada dayanmadan həyəcan siqnalları eşidilir. Sumi vilayətində də, Rusiya ilə sərhəd olan Sumi vilayətində də bir neçə gündür raket hücumları olsa da Ukrayna hava hücumuna müdafiə qüvvələri tərəfindən bunun qarşısı alınır. Azərbaycanlı da burada hala artıq siz onu qeyd etdiniz. O Canıb Şərq cəbhəsində həlak olub. O həlak olana qədər Ukraynada musiqili verilişlərdə aparıcı DJ işləyib. Ümumiyyətlə bu Ukrayna müharibəsində demək olar ki digər etnik xalqlarla müqayisə etsək Azərbaycan döyüş həlak olan azərbaycanlılar ümumiyyətlə söhbət Ukrayna vətəndaşı olan azərbaycanlılardan gedir. Azərbaycanlıların sayı o qədər az deyil. İslam. Çatdırmaq istədiyiniz əlavə nəsə yoxdursa? Çatdırmaq istədiyim burada yəqin ki bu efirlərdən də görmüşsünüz. Yanacaqla bağlı problemlər olur. Əvvəllər Belarusiya ərazisindən yanacağın gətirilməsi, təminatı ümumiyyətlə Ukraynada baş tutub. Sən də ora münasibətləri görürsünüz Belarusiya. Ona görə biraz çətinləşir. Eyni zamanda müəyyən yanacaq doldurma, neft anbarları, bazaları vuruldu. Çoruq çəkilir. Yəni çox kifayət qədər biz özümüz də hətta əyalətlərə gedəndə böhran yaşayırıq. Yanacaq böhranı, dizel, benzin bu böhranı yaşayırıq. Qiymətlər qalxıb. Əlbəttə ki, məsələn, adi bir, belə deyək, mən daimi özümlə işlətdiyim bir sprey var. Mütəmadi bir 10 ildə özümlə işlədirəm. Mən onu əgər, belə deyək, 2 həftə bundan əvvəl 120 qrivinə alırdımsa, 120 qrivin təxminən bizim pulundan Azərbaycan manatından 3 manat eləyir. İndi mən onu aldım axırıncı dəfə 235 qrivin. 100 qrivindən çox qalxıb. Hesablasaq bəlkə də bir 50%-ə qədər qalxıb təxminən. Bəli, bəli. Hə, belə qiymətlərdə müşahidə olunur. Mən də soruşuram onlardan, satıcıdır, satıcı necə var görsə, deyir rəhbərliyindən soruş. Onun rəhbərini hardan tapır? Yəni belə var. Qiymətlərdə hətta ərzaqlarda da bu müşahidə olunur. Dərman, ərzaq qiymət artımı var. Qiymət artımı təbii ki indi insanların təminatına da öz təsirini göstərəcək. Mənə elə gəlir ki. Əlbəttə ki o təsir göstərəcək. Xüsusilə nəzərə alsaq ki, hətta bunların rəsmi açıqlamalarında da qeyd olunur. Dəfələrlə qeyd olunur. İstər rəsmi siyasi rəhbərliyin, istər hərbi rəhbərliyin ki, Ukraynada kifayət qədər infrastruktur dağılıb, zavod dağılıb, insanlar evlərindən gedib. Nə qədər iş yerləri əslində sıradan çıxır. Bəli. Demək olar ki, əhalinin bəlkə də 60-70%-i, bəlkə də bu dəqiq rəqəm deyil, mənim belə ümumi auradan, vəziyyətdən gördüyüm nəticəyə gəldim. İşsiz qalıb. İşsiz yox, hətta evsiz qalıb. Gedir kimisə qohumun evində yaşayır. Avropaya gedənlərin çox qayıdır, gəlir, orada yuğunlaşmır. Bax, belə şeylər də var. Məsələn, neçə insanlar tanıyıram ki, bunlar arasında jurnalistlər də var. Gedir Avropaya, mart ayının əvvəli gedib, artıq bir-iki həftədir ki, qayıdıb gəlib. Soruşuram, niyə gəlirsiniz? Bizə deyir, darıxdırıcı